son vaxtlar Azərbaycana genişləndirilmiş meyvə tərəvəzlərinin, ümumiyyətlə qida məhsullarının gətirilməsi daha da sürətlənib. Bu da sözsüz ki, ölkədə vətəndaşların sağlığına ciddi ziyan vurur. Siz bir qeyri-hökumət təşkilatı olaraq bu problemi aradan qaldırmaq üçün hansı tədbirlər görürsünüz və hansı təkliflər edirsiniz? Biz Uşaq və Tələbə Gənclər Dünyası İctimai Birliyi olaraq bu barədə ilk dəfə olaraq hələ 10 il bundan əvvəl öz sözümüzü demişik, qaldırmışıq səsimizi. Çünki mən özüm həm də jurnalistəm. Məsələni qaldırdım ki, geni modifikasiya olunmuş bitkilərin və ərzaq maddələrinin Azərbaycana gətirilməsi dayandırılsın. Lakin o zaman bunun əhəmiyyətini başa düşən olmadı, anlamadılar ki, söhbət nədən gedir. Və mən danışandan 3 il sonra bu məsələ televiziya kanallarında uca danışılmağa başladı. Hətta indi elə bir insan yoxdur ki, desin ki, mən geni modifikasiya olunmuş ərzaq məhsulları yeməmişəm. Bunlar nəyə görə geni modifikasiya etməyə ehtiyac duydular? Çünki əhalinin sayı sürətlə artır. Əhalinin sayının artmasının qarşısını almaq üçün qida maddələri çatmır. Bu çatmamazlığı orada aradan qaldırmaq üçün isə ilk dəfə olaraq Amerika süni qida maddələri istehsal etməyi proqramlaşdırdı və başladı. Əsas məqsəd isə 3-cü dünya ölkələrinə ixrac etmək idi. Lakin sonradan məlum oldu ki, bunu bir sıra heyvanlar üzərində təcrübələr aparıblar. Aparılan təcrübələr nəticəsində məlum olub ki, heyvanlara verilən bu süni qidalar sitovullar üzərində verirəcəm. Baxıblar ki, sitovullar hərdən artıq hirsləndi, əsəbləşdi bir-birindən, hətta bir-birini yeməyə başladı. Hətta başqa təsirləri meydana çıxdı. Amma insanda bunu görmək mümkün deyil. Çünki niyə? Bitkiləri insan o dəqiqə qısa bir müddətdə yaşamır, uzun müddət yaşayır. Və yaşadığı müddətdə həmən modifikasiya olunmuş ərzaq məhsulları orqanizmənizə təsir eləyir. Həmən dəqiqə üzə çıxmır. Bunun üçün illər lazımdır. Geni dəyişdirilmiş deyəndə necə başa düşək? Məsələn, buğdaya sitovulda olan genləri vurulur. Məqsəd isə onun dözümlülük qabiliyyətini artırmaq, məhsuldarlığını artırmaqdır. Amma bu, orqanizmə yiyəndə necə təsir edəcək, bu məlum deyil. Pomidora əqrəbin zəhərini vururlar. Məqsəd pomidorun tez xarab olmasının qarşısını almaq, amma dözümlülük qabiliyyətini artırmaqdır. Geni modifikasiya olunmuş ərzaq məhsulları necə tanımaq olur? Onların hamısının forması eyni olur, parıltılı olur. Yəni, format hamısında eyni formada, parıltılı və çox uzun müddət qala bilmə qabiliyyətinə malikdirlər. Heç kim deyə bilməz ki, mən geni modifikasiya olunmuş ərzaq bitkisi yeməmişəm. Yəni, bu mümkün deyil. Hamı yeyib. Kartofun özünə məsələn, əqrəb vururlar əqrəbi. Və əqrəbin geninə vurduqda kartof dözümlülük qabiliyyətini artırır, xarab olmur. Amma insan orqanizmasına necə təsir edəcək? Bunu hələ müəyyənləşdirilməyib. Azərbaycana gətirilən bu ərzaqların, demək olar ki, Azərbaycanlı biznesmenlər və böyük iş adamları bu layihələri həyata keçirir. Siz də bu cür problemi aradan qaldırmaq üçün siz böyük problemlər yaşamazsınız. Çünki onlar, belə deyək, böyük arıqların dəstəyi ilə bu məhsullar Azərbaycana gətirilir və sizin kimi ictimai birliklər onların yanında heç də böyük bir rəqib deyil. Elədir, doğrudur. Siz sonradan olsunluğa düçar ola bilərsiniz. Doğrudur. Çünki elə ona görə də mən 15 il bundan qabaq bu məsələni qaldıranda bu məsələnin bir öz əhəmiyyətini tapmadı, yerini tutmadı. Lakin sonradandan, indi bu dəqiqə bizim gənclərin tövbəsi İctimai Birliyi var. Onlar araşdırma aparıblar, hətta kitab da çəp edilir, geni modifikasiya olunmuş ərzaq bitkiləri haqqında. Orada da qeyd olunur ki, bunlar nə qədər çoxdur, nə qədər araşdırma aparıblar. Amma buna baxmayaraq, insan orqanizmasına tam necə təsir göstərəcəyi hələ dəqiq məlum deyil. Düzdür, alimlərin bəziləri deyir ki, genlər, bunlar insanın genləri ilə birləşə bilməz. Çünki bilirik ki, insan orqanizmasında 46 xromosom var və onun vaxtı ilə alimlər bir sıra təcrübələr aparıblar, məsələn, it ilə cütləşməsinə çalışıblar, meymunla cütləşməsinə çalışıblar, nəsil alınmayıb. Çünki niyə? Cütləşmə zamanı atadan, anadan gələn xromosomlar birləşir deyə, amma bunlarda isə ayrı-ayrı xromosomların sayı olduğuna görə cütləşmə baş vermir. Yəni, ortalığa nəsil əmələ gəlmir. Bitkilərdə isə başqa cürdür. Bitkilərdə bunun qarşısını bu şəraiti yaratmaq üçün diploid forma yaradırlar. Yəni, deyək ki, bir xromosomu iki dəfə sayını artırır, elir diploid. Və diploid bir bitkinin diploidi, o biri ilə birləşəndə hərəsi özü ilə birləşir. Məsələn, heç vaxt buğda
darı vermir və yaxud darını buğda əmələ gətirə bilmirlər. Sadəcə olaraq onun dadı, tamı dəyişir. Bu isə orqanizmə mənfi təsir göstərir. Çünki əvvəllər yadınızdadırsa, almanı kəsirdi, stolun üstünə qoyan kimi rəngi dəyişirdi. İndi almanı kəsirsən, axşamdan səhərə qalır, rəngi dəyişmədən qalır. Təşəkkür edirəm.